Yenə də diktatura rejimi olmaq şərti ilə imperiya yaratmaq kimi bir həvəsinə yenidən ayağa qalxdı. Bu Qərbin səhvi idi. Qərb Rusiyanın parçalamasından qorxub onu dirçəltdi və ən nihayətdə arzu olunmayan bir senaryo çıxdı ortaya. Nədir bu? Bəli. Rusiya, İran, Çin və Şimali Koreya dörd bucağı yarandı. Rusiya və İran uzun müddət çalışıblar ki, Çin, İran və Rusiya koalisiyası yaransın. Amma indi koalisiya deyil. Şimali Koreyada, İranda, Rusiyada Çinin satelitləridir. Onların arxasında Çin dayanıbdır. Rusiyanın Ukraynada məğlub edilə bilməməsinin əsas aparıcı səbəblərindən biri Çinin etdiyi yardımdır. Onun neftin almasıdır. Ona maliyyə yardım etməsidir. Lazımi raket istehsalı, drone istehsalı üçün evet, parçaların verilməsidir. İranın da bugün ayaq üstə qalmasının tək səbəbkarı Çindir, Şimali Koreyanın da. İndi Amerika Birləşmiş Ştatlarının qarşısında duran ümdə bir məsələ var. Bu koalisiyanı dağıtmaq. Amerika Birləşmiş Ştatları və İsrail İrandan əl çəkəcəklərmi? Çəkməyəcəklər. Bir mənalı şəkildə. Bu müharibə 3 həftədə davam etsə, 5 həftədə davam etsə, İranın coğrafiyasını və onun təbii resursların Amerika Birləşmiş Ştatları əlinə keçirməyənə qədər, İranı ən azı Rusiyanın və Çinin pəncəsinin altından dartıb çıxarmayana qədər bu qarşı duruma davam edəcəkdir. Amma indi İranın tərzi davranışı nədir? İran anlayır ki, Amerikaya və İsrailə qarşı müqavimət hərəkatı təşkil etmək lazımdır. Onu da İran sağ əli ilə sol qulağını tutub, danışıqlar yolu ilə deyil, onlara zərbə vurmaqla həyata keçirmək istəyir. Ərəb Əmirliklərinə, Qətərə, Küveytə, Omana, Bəhreynə, Səudi Ərəbistanına, Türkiyəyə, hətta Azərbaycana, yəni bütün bu addımlar İran tərəfindən ona görə atılır ki, sərhədlərdən kənara çıxarır həm də müharibəni. Tək o deyil. İran Birləşmiş Ştatların gücü qarşısında nə qədər müqavimət göstərə bilər, nə qədər ki, Çin ona dəstək verəcəkdir. Yoxsa İranın nə iqtisadi nöqteyi nəzərdən, nə maliyyə nöqteyi nəzərindən uzun müddətli üzücü müharibəyə Amerika ilə girməsi mümkün deyil. Üstəlik də, əgər quru əməliyyatlar aparılmırsa, əgər quru əməliyyatlar aparılsaydı, bu bir Vietnam sindromuna çevrilərdi, Əfqanistan sindromuna çevrilərdi. Amma görünən odur ki, Birləşmiş Ştatlar o dərəcədə də həvəsli deyirlər ki, orada quru əməliyyatlar aparsınlar 1 milyonluq qoşuna qarşı. Həm də bu effektsiz olardı, həm də İranın əlinə oynamış olarlardı. O səbəbdən də hava zərbələri vururlar, nöqtə zərbələri vururlar, hava hücumundan müdafiə sistemin sıradan çıxardıblar.